İsrail müdafiə qüvvələri Qəzza şəhərinin Rimal məhəlləsində yerləşən Əl-Mühtəsim Billah və Əl-Fərabî məktəblərində reydlər keçirib. Bu haqqda İsrail müdafiə qüvvələrinin Telegram kanalında məlumat verilib. Bildirilib ki, reydlər Həmas tərəfdarlarının bu məktəblərdə yerləşməsi ilə bağlı əməliyyat nəticəsində təsdiqlənən xəbərlərdən sonra həyata keçirilib. Təhsil müəssisələrinə baskınla yanaşı, İsrail müdafiə qüvvələri Xan Yunis və Cəbələdə döyüşlərin getdiyini də əlavə edib. Əksəriyyəti təcili müalicəyə ehtiyacı olan xəstələr və onların yaxınları olmaqla ümumilikdə 317 nəfər qəzzaza olağından Türkiyəyə gətirilib, Türkiyənin Milli Müdafiə Naziri Yaşar Gülər belə deyib. Onun sözlərinə görə, bu günə qədər 13 təyyarə ilə 225 tondan çox humanitar yardım Türkiyə Milli Müdafiə Nazirliyi tərəfindən qəzzaya çatdırılıb.